Pandemiya dövründə Rusiya, Azərbaycan, İran istiqamətində yükdaşımalar bir gün belə dayanmayıb. Bunu Başnazirin müavini Şahin Mustafayev 24-cü Sankt-Peterburg Beynəlxalq İqtisadiyyat Forumu çərçivəsində keçirilən Post-Covid dövründə Avrasiya Regional Əməkdaşlığı adlı panel müzakirədə çıxışı zamanı deyib. Tətbiq olunan məhdudiyyətlərə baxmayaraq transit yükdaşımaları dayandırılmayıb. İrandan Azərbaycan vasitəsilə Rusiyaya və əks istiqamətdə yüklər daşınıb. Pandemiya dövründə transit yükdaşımaları onun əvvəlki ilə müqayisədə 19% artıb. İranın Rəş və Astara şəhərləri arasında dəmir yolu xəttinin tikintisi başa çatandan sonra dəmir yolu ilə yüklərin daşınması daha da artacaq. Forumda Şərq-Qərb Beynəlxalq Nəqliyyat Dəhlizinin önəmi qeyd olunub. Bildirilib ki, Rusiyadan Azərbaycan, Gürcüstan və Türkiyə ərazisindən keçməklə Aralıq dənizi hövzəsinə yük axınının həcmi artıb. Azərbaycanın regionun enerji hubu kimi oynadığı roldan danışan Şahin Mustafayev, Bakı-Tbilisi-Ceyhan neft kəmərinin Xəzər dənizini Aralıq dənizi ilə birləşdirdiyini qeyd edib. Vurğulayıb ki, Rusiya və İrandan olan tərəfdaşlarla Şimal-Cənub enerji dəhlizinin inşası üçün texniki-iqtisadi əsaslar hazırlanır. Bu ölkələri enerji dəhlizi birləşdirəcək. Həmçinin o da vurğulanıb ki, Dünya İqtisadi Forumunun qiymətləndirmələrinə görə, avtomobil yolları şəbəkəsinin keyfiyyətinə görə Azərbaycan dünyada 27-ci sırada, dəmir yolları nəqliyyatının effektivliyinə görə 11-ci yerdə, hava nəqliyyatında 12-ci sırada qərarlaşıb.